Там кто-то со small класса пристрелил кого-то и убил. Rusiyanın Bryansk vilayətində 5 nömrəli gimnaziyanın 8-ci sinif şagirdi qız məktəbdə odlu silahdan atəş açıb. Nəticədə 2 nəfər ölüb, 4 nəfər isə yaralanıb. Xəsarət alan şagirdlərdən birinin vəziyyətinin ağır olduğu bildirilir. Ölkənin Daxili İşlər Nazirliyindən verilən məlumata görə, hadisəni törədən Alina adlı şagird insidiyyətdən sonra intihar edib. Məktəblilər təxliyə edilib. İdman zalı polis əməkdaşları tərəfindən mühasirəyə alınıb. Məsələ ilə bağlı artıq istintaq komitəsində cinayət işi açılıb. İlkin məlumata görə, şagirdin atəş açdığı silah atasına məxsus olub.